arzularımı bastırdılar Rasiman. Ne dedin? Üfüqdə görünən xoşbəxt gələcəyim mənə üz çevirdi Asiman. Anlayırmısan? Hatırın peşi gələn belədiyə seçkilərinə sən namizəd düyü verəmə, qaqış biz də yaşayaq da bura. Qardaşın özü düşüb sənə üçün qapı-qapı səs yığarı. Belədiyə seçilmək SMS-lə deyil. Kim-kimi tutdu? Cəmaat mənim evimin həndəvərinə girə bilmir. Siz mənim ağzıma girmişsiniz. Görmürsən ölü əmirdi? Ölü necə əmir? Hərmən dişi! Ək yoxdur, vur, öldür! Məsələ burasındadır ki, mən o dişləri satmışam, necə mi? Bu üç dənə dişin yerin bizə dedilər. Bəs dördüncü saniyə. Ağzımızın içini görmək mənim ən böyük arzum. Qadın paltarı geyinib çıxdım tırasa. Salam mənim Şirxanım. Dörd dişin dördü də ağzımda olsun. Buradan qaçmağın yolunu axtarıram. Siz mənim qəbrimə murdarlamısınız? O elə olmuyor. Bütün günahlar hamısı Asimandadır. Sizdə axtış var da. 10 dəqiqə vaxtımız var, deyək. Səkiz saatdan sonra sizin o itkin dişlər üzü öz əlimlə sizin ağzınıza qoyacam mı deyim? Salacam mı deyim? Daş qalq! Qardaşım bələdiyə seçilsin. Səni İndoneziyaya səfir yollayacaq. İtəliyəcəm mi deyim? Hələ heç bilirsiniz dişlərin dalca nöş düşmüşəm. Niyə? Çünki çox dəyərlidir. Ax Türk, 1 manatdan kinoteatrlarda. Bu nə ola? Bu əməl başı Hind kinosu oldu ki.